sizə. Tortlarımız doğrandı. Qonaqlığımız davam edir, davam edir. Bax bu əsl bibər var. Bu əsl bibərdir. Bunlardan betamız. Bax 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 bundan hazırlayırlar. Bax bundan. Ha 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 ha. Bax bundan. Neçəsini yeyə bilərsən? Ondan birini yesən bitdi. Ya bunu biraz da mən yaxında tutsam qaşınma tutacaq. Mənə gəlir ondan amca Nadir bəy yeyə bilər. Əzdaha da xo, əzdaha. Niyə görüm yeyə bilirsən birini? Hamısını. Bir dənəsini. Yazıqam. Ye baxım. Yazıqam. Xahiş edirəm çay verəcəm. Bir uşaqlar sol qalar. Bir dənəsini. Bir dənəsini. Bax, əsl bibər belə olur, ilğım. İlğım, bax bu ilğım. Get toy oxumağa, get toy oxumağa. Gəl, gəl, çay iç, çay iç.